Lerikin Anzolu Təngebin kəndidir. 2 gündür qar yağır. Demək olar ki, qar 80 sant, 1 metrə yaxındır. Rayonla əlaqə kəsilib, yol yoxdur. Texnika yoxdur. Qubada 15 sant qar yağan kimi tez ictimai, Real TV, Xəzər TV gedib çəkir. Amma Lerik'i çəkmirlər. Niyə? Çəkin, paylaşın, televiziyaya verin, bizə də dəstək olsunlar. Bu kəndin uşaqları 44 günlük müharibədə nələr edib, nələr. Yazıq kasıb. Elə 50 manat hərə öz pensiyasından qoysun, yıxsın, versin, texnika gətirsin, yolu açsın. Daha 2 gündə qar yağacaq. Dostlar, paylaşın, dəstək olun. Yol olmalıdır, bayram gündür. Xəstəsi var. Ağ bircəyi var. Yol həmişə açıq olmalıdır.